Strongman. Bu, əsil kişi idman növüdür. Əsil kişi adi həyatda hansı gücü sərf etməlidirsə, onu göstərir. Daha nələr, nələr. Bu idman növü digərlərlə müqayisədə cavan idman növüdür. Strongman ingilis sözdür, gördüyünüz kimi. Yəni bu bizim dildə pəhlivanlıq deməkdir. Güclə olan hərəkətlərdir. Sırf gücdən asılı bir hərəkətlərdir. İnsan gücünü nümayiş etdirən hərəkətlərdir. İdman kimi Avropada və Amerikada ilk dəfə yarışlar başlayıb. Hal-hazırda da müasir idman mütəxəssisləri həm buna idman, həm də şov kimi qələmə verirlər. Lakin mən deyərdim ki, bir idmançı kimi, mənə elə gəlir ki, bu elə idmanda əsl idmançıların güclərini göstərməsi üçün ən yaxşı idman növlərindən biridir. Nəyə görə? Çox funksiyalı hərəkətlər olduğu üçün insanın demək olar ki, bütün əzələləri iştirak edir burada. Yəni, burada passiv qalan bir əzələ olmur. Həm sürətli əzələlər, həm güc əzələləri, həm də insan anatomiyasında olan demək olar ki, bütün əzələlər burada iştirak edir. Wow, siz indi bir hərəkət etdiniz. Bu hərəkət necə adlanır? Bu təkər fırlatma hərəkəti adlanır. Təkərin çəkisi 400 kg-dır. Strongman idman növündə müxtəlif hərəkətlər var. Onda gəlin bu hərəkətləri bir-bir izah edək. Strongman idman növündə hərəkətlərdən biri təkər fırlatmaqdır. Təkərin çəkisi nə qədər olmalıdır? Təkərin çəkisi 400 kq-dır. Və qaydalar necədir? Qaydalar odur ki, idmançı o təkəri 8 dəfə fırlatmalıdır. Və təbii ki, udan ki, o adam olur ki, hansı ki, tez bir şəkildə onu fırladır. 10 nəfər, misal üçün 10 nəfər idmançı olanda birinci yerə tutan bir ən tez olana 10 xal verilir. İkinci yerə 9, 8 və təbii ki, axırıncı olana 1 xal verilir. Bəs cərimələr necə? Varmı? Cərimələr yoxdur. Sadəcə olaraq belə olur ki, idmançı 8 dəfə onu eləməyə bacarmır və onu misal üçün sayılar 4-5-6 dəfə nə qədər bacardı. Və ondan sonra başqa bir idmançı ondan az eləsə, təbii ki, o unudur. Cərimə xalı burada yoxdur. Yəqin ki, bu idman növünün məşqləri də maraqlı olur. Deməli, strongman idman növündə məşqlər həftədə 6 dəfə keçir. Həftədə 3 dəfə idman zalında, trenajor zalında istifadə olunur məşqlər. Həftədə 3 dəfə də açıq plaşatkada strongman avadanlığı ilə keçir məşqlər. Trenajor zalında kömək elədici hərəkətlərdir. Onlardan biri log liftdə olan kömək hərəkətidir. Ştangla ayaq üstə sıxmaq və indi aydın onları göstərəcəyik bizə. Ştang sinədən qaldırılır yuxarı və yenir-yenir siniyə. Bu hərəkəti biz işləyirik. 5 yanaşma sayı olur 3-5.
Strongman güclü insan deməkdir. Yəni gücə olan maraq məni bu idmana yönləndirdi. Burada ən güclü olmağı sübut edirsən. Yəni burada hərəkətlərin sayı çoxdur. Ştangda ancaq bir dənə ştangla yetərlənirsən. Amma burada yekə maşın qaldırırsan, yekə maşın dartırsan, yekə daşlarla hərəkətlər edirsən, bu insana daha maraqlı gəlir. Və mən ona görə bu idmanı seçdim. İdman növü kimi yarışlar 80-ci ilin əvvəllərində başlayıb ilk yarışlarım dünya üzrə. Azərbaycanda 2017-ci ilin yanvarında yaradıldı. Amma 2018-ci ilin belə deyək, yanvarından biz artıq fəaliyyətə başladıq. Ölkə çempionatlarımızı, dünya yarışlarında da iştirak ediblər idmançılarımız. Hərəkətin adı nədir? Bu hərəkətin adı fermer gəzintisidir. Çəkisi nə qədərdir? Çəkisi idmançının çəki dərəcəsindən asılı olaraq 200 kilodan 320 kilo idi. Bəs yarış məsafəsi nə qədər olmalıdır? Yarış məsafəsi 25 metrədir və təbii ki, bu idman növündə bu hərəkətdə udan o olur ki, o idmançı hansı ki tez bir şəkildə onu gətirir. Bir dəfəyə onu gətirə bilməyən idmançı istirahat eləyib davam eləyə bilər. Görəsən, mən bunu qaldıra bilərəm. Məncə heç risk etməyim. Növbəti hərəkətimiz fermer gəzintisidir. Deməli, bu da bir neçə mərhələdən ibarətdir. İdmançı qruplardan tutur. Burada əsas məqamlardan biridir, idmançının kürəyi tam dik olmalıdır və əsas gücü verməlidir ayağa və kürəyə qaldırır. Hər çimadan ağırlığı 140 kilodan başlayır, 200 kiloya qədər idmançının çəkisindən asılıdır və onun iştirak elədiyi çəki dərəcəsindən. Və bu fermer çimadanlarla məsafə qaçmalıdır, 25 metr. Ən tez sürətlə qaçan idmançı qalib gəlir yarışda. Məşq prosesində idmançı fermer gəzintisi 5-8 yanaşma eləyir. Məsafə olur 10 metr, 20 metr və 40 metr. Ağırlıq da çimadanların ağırlığı 150 kilodan başlayır və hər çəki üçün, idman çəkisi üçün o çimadanın ağırlığı qalxır. Mən 5 yaşında idmanla məşğulam, 3 il powerliftinglə məşğul olmuşam, powerliftingdən sonra strongmanla məşğul olmuşam. Strongmanə powerliftingdən keçmişəm, strongman yarışı oldu aprel ayı 2018-də. Onda dedim öz gücümü sınayım, gördüm ki məndə alınır və strongmanla davam elədim. Mayda Respublikada birinci yerə çıxmışam, Respublika çempionatında. Gürcüstanda ikinci yerə çıxmışam, Moskvada üçüncü yerə çıxmışam. Və yenə də təcəllüc Respublika çempionatında ikinci yerə çıxmışam. Bəs bu hərəkətin adı nədir? Bu hərəkətin adı log liftdir. Hərəkətin qaydası odur ki, idmançıya 1 dəqiqə vaxt verilir və idmançı çalışdığı qədər çox qaldırmalıdır 1 dəqiqənin içində. Çəkisi də olur 120 kilodan 180 kiloya kimi idmançının çəkisi çəki dərəcəsindən asılı olaraq. Bəs cərimələr nədir? Cərimələr odur ki, idmançı qaldıranda axırıncı fazada dirsək tam açılmalıdır. Tam açılmayanda həmən sayı sayılır. Riders on the storm. Riders on the storm. Deməli, bu log lift hərəkətidir. Log lift hərəkətinin deməli, məşq prosesi 3 mərhələyə bölünür. Birinci log lifti götürür.
Aha. Bu birinci fazadır. Yəni idmançı log lift özünə çəkdi. İkinci faza isə nəyə gətirir? Və üçüncü faza tuarı qaldırır. Deməli, hər məşqdə log lift hərəkəti 5 yanaşmadan ibarətdir. Hər yanaşmada da bir dəfə eləyir. İndi səhvləri görsədik. Log lifti götürəndə, deməli, burada qulplar var. İdmançı qulpun ortasından yapışmalıdır. Və çəkməlidir ayağın üstünə. Ayağın üstünə çəkəndə oturmalıdır və belini dik saxlamalıdır. İkinci faza qaldırır sinənin üstünə və üçüncü faza təkanla yuxarı qaldırır. Deməli, qaldıran zaman, indi log liftsiz görsədik, qaldıran zaman sinədən, yəni bel tam bərk olmalıdır və təkən verəndə ayağın üstünə oturmalıdır, oturub qaldırmalıdır yuxarı və qaldıranda dirsəklər tam açılmalıdır. Log liftdə kömək edən hərəkətlərdən biri də qantenlə yuxarı sıxmaqdır. Qantenləri yuxarı qaldıranda nəfəsi buraxırıq. 5 yanaşma işləyirik, 6 dəfə. İndi gördüyünüz 2 dənə hərəkət, ştangla yuxarı sıxmaq və qantenlə yuxarı sıxmaq hərəkətlər. Bunlar bizə log lift hərəkətində kömək edən əzəllər qruplarıdır ki, bizə kömək edir. Strongman idman növündə hal-hazırda Zadrunas Savickas Litov idmançısıdır, Litva idmançısıdır. Brian Shaw var, Amerika idmançısıdır. Ed Hall var. Köhnələrdən, məsəl üçün, o vaxt Bill Kazmaier olub, Amerikan idmançısı. Ən çox, belə deyək, tarixdə iz qoymuş idmançılardan olub. İlk yarış mən Azərbaycanda keçirilmişdi 2012-ci ildə Güc İdman Birliyinin tərkibində olan bu Strongman hərəkəti var idi orada. Orada iştirak elədim. Azərbaycanın ondan həmin yarışda Azərbaycanın ən güclüsü oldum yenə də. Elə o vaxtdan bu idmana marağım artıb. Ondan sonra bütün xarici yarışlara ancaq mən təmsil eləmişəm, mən getmişəm bu ilə kimi. Növbəti hərəkətimiz deadlift hərəkətidir. Deadlift baza hərəkətidir və bütün strongman hərəkətlər də bizə kömək edir. Maraqlı hərəkətdir. Bəli, bu hərəkətin adı yorkdur. Bu hərəkətdə idmançı həm güclü, həm sürətli olmalıdır. Bəs necə ağırdır mı bunun çəkisi? Bunun çəkisi 300 kilodan 500 kiloya kimi çəki dərəcəsindən asılı olaraq dəyişilir. Qaydalar necədir? Qaydalar odur ki, idmançı start komandası verəndən sonra onu tez bir şəkildə 25 metrə daşımalıdır. 25 metrə bir dəfəyə gətirə bilmir.
istirahat edə bilər. Axıra kimi aparmayanda startdan o apardığı yerə kimi məsafəni ölçürlər. Növbəti hərəkətimiz York hərəkətidir. Yorkun ağırlığı məşqlərimizdə 300 kilodan başlayır. Məsafə də 10 metr, 20 metr, 30 və 40 metr məsafələrdir. İdmançı ilk qızışmadan sonra 300 kilo ilə bu York hərəkətində 10 metr məsafə eləyir, sonra 20, 30 və 40. Sonra Yorkun çəkisi əlavə daşlarla artırılır və misal üçün növbəti çəki olur 340 kilo, 280 kilo, 400 və yavaş-yavaş artır. Texnik qaydalar, deməli idmançı iki əllə balans, yorkun balansı saxlamaq üçün iki əllə tutur, keçir yorkun altına, yorku düz trapesiya əzələnin üstündə yerləşdirir, belini dik saxlayır və startı başlayır. Yorku qaldırandan sonra onun məqsədi 20 metr, 30 və 40 metr məsafə tez sürətlə getməkdir. Beynəlxalq yarışlarda ilk dəfə 2012-ci ildə elə Dubayda keçirilən dünya çempionatına qatıldım. Düzdür, bizim ilk yarışımız idi və mən orada hamıdan çəki olaraq çox yüngül idim. Mənim rəqiblərim 180 kilo, 200 kilo, 190 kilo rəqiblərim vardı. 25 ölkəyə qatılmışdı. Yəni, buna baxmayaraq, ilk yarışım olmağıma baxmayaraq, mən 20-ci yerə çıxdım. Orada bir 5 dənə idmançını, özümdən çəkisi çox olan və təcrübəli idmançılara qalib gəldim. Həmin ili Türkiyədə yarış keçirildi. Artıq bir az təcrübə yığdığıma görə həmin yarışda 6-cı yerə çıxdım. Üstündən çox keçmədi, yəni bir neçə aydan sonra Gürcüstanda yarış keçirildi və Zaqafqaziya çempionatı idi. Gürcüstan, Ermənistan və Azərbaycanın idmançılarından keçirilən yarışda 1-ci yerə çıxdım. Üçüncü baza hərəkəti uzanan yerdə 5 yanaşma işləyirik, sayı işləyirik 4-6 dəfə, indi aydın təqdim edəcəyik. Ensiz götürürük və sinənin aşağısına buraxırıq. Burada qolun arxası triceps əzələsi işləyir. Hərəkətin adı dumbbell-dir, qantel qaldırmaqdır. Onun qaydası odur ki, idmançıya bir dəqiqə vaxt verilir və bir dəqiqənin içində idmançı çalışmalıdır, çox qaldırsın. Onun qaydası odur ki, idmançı tam qaldıranda, döşəm buyur, iki əllə qaldırır çiynə və çiynə bir əllə itəliyir yuxarı və yuxarı fazada bu dirsək tam açılmalıdır. Sonra hakim komanda verir ki, idmançı qoy qanteli yerinə. Bu hərəkət dumbbell pressdir. Qantelin çəkisi 50 kilodan başlayır və 120 kiloya qədər. İlk növbədən başlayırıq az çəkilərdən, yəni 50 kilodan və hər yanaşmada çəkini artırırıq. Bunun texnik qaydada idmançı iki əllə qanteli tutur və qaldırır çiyinlə. Qantelin bir hissəsi olmalıdır çiyinlə. İkinci mərhələsi onu qaldırmaqdır. Dirsək də tam açılmalıdır. Və ondan sonra yenə iki əllə dumbbellı götürüb buraxır aşağı. Müzik
Bu idman növündə məni tərbiyələyən gücdür. Yəni öz gücünü göstərirsən, nəyə qadir olduğu, yəni cəmaata nümayiş etdirirsən. Deyim odur ki, təkimi qaldırım və dünyanın ən güclüsü mən olum. Və idman zalında son hərəkət squat hərəkətidir, yəni ştanqla oturub durmaq hərəkətidir. Bunu işləyirik 5 yanaşma, hər yanaşmada da eləyirik 3-5 dəfə. Və məşqimizin son hərəkəti təkər fırlatmaqdır. İdmançı bunu 8 yanaşma edir. Hər yanaşmada 8 dəfə təkəri fırlatmalıdır. Təkərin də ağırlığı 400 kilodur. Strongman idman növündə idmançı həm fiziki hazır olmalıdır, həm psixoloji hazır olmalıdır. Strongman Federasiyada xüsusi psixoloqlar işləyir. Onlar idmançıların üstündə işləyirlər. Yəni, idmançı çox güclü ola bilər, məşqlərində çox böyük nəticə çata bilər, ancaq yarış yerində həmən gücdən istifadə edə bilməyər. Ona görə də idmançılarımıza biz həm motivasiya veririk, həm psixoloji onları hazırlaşdırırıq ki, beynəlxalq yarışlarda, respublika yarışlarında onlar həm güc tərəfindən güclü olsunlar, həm də psixoloji hazır olsunlar. Uğur qazanmaq üçün idmançı iradəli olmalıdır.